Salam xanımlar. Bugünkü reseptimiz ağardıcı maska olacaq. Tərkibi qatıq, pətrushka və limon. Bu maska dərinin rəngini ağardır, ləkələr varsa, onların rəngini soluqdurur. Dəriyə ümumi təravət verir, yumşaqlıq bəxş edir, təravətləndirir. Və təbii ki, dərin rəngini çox gözəl açır və bütün ləkələri dediyim kimi ağardır. Bütün dəri tiplərinə uyğundur, əsasən yağlı, quru dərilərə yaxşıdır. Həmçinin qızartılı dərilərə də çox yaxşıdır, sakitləşdirir. Ona görə də indi bu maskanı hazırlanması sizə göstərəcəm. Deməli götürürük bir neçə damcı limon və sıxırıq. Hardasa 5-6 dənə limon qatova sıxırıq və pətruşkanı əlavə edirik. Bu qaytadan və qarışdırırıq hamısını birlikdə. Bunu qarışdırırıq yaxşı-yaxşı. Belə. Qaşdıranan sonra təmiz dəriyə çəkinir və 20 dəqiqə, 30 dəqiqə dəridə saxlamaq lazımdır. Sakit istirahət edərək ki, dəriyə yaxşı təmas etsin. Və xanımlar, öncədən unutmayın ki, dəriyə isti dəsmalı tətbiq edirsiniz. Yəni dəsmalı isti su üçüncə isladırsınız və üzünüzə 1 dəqiqə qoyaraq saxlayırsınız və sonra bu maskanı dəriyə çəkirsiniz.